2a kvadrat üstə gəl 8 bölünsün a kvadrat ifadəsinin ən kiçik qiymətini tapın. Məlumdur ki, istənilən a, b müsbət ədədləri üçün a plus b böyük bərabərdir 2 kök altta ab'ye. Bu bərabərsliyi, bu qiymətləndirməni biz bu ifadəyə tətbiq etsək, 2a'nı sanki a ilə işarətsək, 8 böl a kvadratını isə b ilə ifadə etsək, onda alarıq. 2a kvadrat üstə gəl 8 böl a kvadrat böyük bərabərdir 2 vurulsun kök altında 2a kvadrat vurulsun 8 bölünsün a kvadrat. Burada a kvadratlar ixtisar olunur. Alarıq ki 2a kvadrat üstə gəl 8 bölünsün a kvadrat böyük bərabərdir 2 8 16 16'dan kök çıxacaq 4 4'ü 2'ye vursaq 8. Deməli, bu ifadə 8'dən böyük bərabərdir. Bu ifadənin qiyməti. Ona görə də bu ifadənin ən kiçik qiyməti 8'ə bərabərdir. Düzgün cavab A'dır.